Kaç kimse hiç bilmir. Bak kendin içinde şortik. Benim günahım nedir? Senin günahın hiç ne? İsmayıllıda daha bir şortik qalmaqalı yaşanıb. Belə ki, rayonun Qalacaq kəndinə səfər edən şəxs kənddə zorakılıqla qarşılaşıb. O şortiklə gəzərkən buna etiraz edən kənd sakinlərindən biri onun qarşısını kəsərək çəkiliş aparmasına mani olub. Bir dəqiqə. Onu yandırma deyirəm. Sən nə edirəm? Sən çəkmirəm mə? Çəkirsən mən. Səni çəkmirəm. Vətəndaş gəlib şortiklə kəndin içində gəzir. Və deyir ki, mən belə gəzməliyəm deyir. Mən belə söz deməmişəm, qayıtdadır. Sözü gedən hadisə ilə bağlı Daxili İşlər Nazirliyindən rəsmi açıqlama verilib. Qeyd olunan məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə müraciət daxil olub. Videoda görüntülənən həmin kənd sakini Şahin Əli Sultanov İsmaili rayon polis şöbəsinə dəvət edilib və hazırda daxil olmuş müraciət əsasında müvafiq araşdırmalar aparılır. Qeyd edək ki, avqustda İsmayılının Qalacaq kəndində sakinlərlə turistlər arasında şortiklə bağlı eyni problem yaşanıb. Polisin kənd sakinləri ilə profilaktik söhbətindən sonra isə məsələ həllini tapıb.